apar adamı terapiye. Örmətli izləyicilər, maraqlı, qeyri-adi, yayılmamış, şablonluqdan çıxmış bir ev göstərəcəm sizə. Daha doğrusu bir villa. Şağan, Şağan qəsəbəsi, düz ana yolun, yaxın yolun kənarı, məhşurlar yaşayır. Ulduzlar əhatəsində bir villa təqdim edirəm sizə. Əzəmət. Görünüş, vid, 12 sot torpağın içində şərait, 2 mərhələdən ibarətdir villa. Bu villa arxa tərəfidir. Yəni, burada qarşıda oynamaq olardı, yəni polnu. Ailənizlə gözəl vaxt keçirmək üçün və geniş bir ailə ilə əla bir villa. 6 yataq otağı. Maraqlısı odur ki, vacib məqam odur ki, bəzə yorulmuşam, üzrünü sayın. Bu villa necə lazım oturuşmuş villadır. 3 ilin villasıdır, amma yeni qalıb, sahibi tikib, yaşayış olmayıb. Yəni, bütün beton, özəyi, hər şey oturub da yəni villa. O təkanlar görmüş villadır, xırda titrəşimlər. Bura villamızın manqal zonasıdır. Bu isə kateyrin boiler zonasıdır. Ümumi sanitar qovşaq zonasıdır. Mühafizənin gözətçinin qalması üçün olan otağıdır. Bu isə operator gəl bura, buradan götür bir dənə izləyicilərim üçün, bir dənə rakus götür, ekran götür. Bu da villanın özü. Necə görsəniz, əzəməti görürsünüz dəyərli izləyicilər. Qapıdan girəndə maşında bir səsə sənin villan vardı, yəni adama ləzzət edirdi, adama pafus verirdi. Bax, girək içəri. Bu arada burada bağban işləyir, həyətə baxır, qazonları biçir, ağaclar suluyur. Siz bunun təmirini, gəlin belə danışaq əvvəldən, təmirini 2024-də müqayisə eləməyin. Çünki 3 il öncə çıxan tikinti materiallarının o rəhtonlarından təmir olunub və keyfiyyəti 100%-dir. Sadəcə ola bilər ki, 24-də uyğunluq olmasın. Bura girəcəkdə olan dəhlizdir. Burası ümumi hamam otağıdır, isti poldan çəkilib. Bu ərazi geniş koridor ərazisidir, həm də arxa bir çıxdı, basen olan hissəyə çıxmağa yeri də var. Burası mətbəx zonasıdır. Verandaya çıxışı da var, mətbəxin mərkəzi havalandırması da var. Bu isə də veranda. Qoy stolu, stolu, pişir, düşür, qoy qabağa var, yeməkdən, içməkdən, yi geçsin. Bura o tərəf yəni. 55 kvadrat zal otağıdır. 5 dənə vitrajı pəncərə əhatə edir, 2 dənə lüsturu var. Yer laminatdır. Bura birinci mərtəbə idi. İndi qalxaq ikinci mərtəbəyə. Baxaq yataq otaqlarına. Başlayaq buradan. Buyurun. Geniş, rahat, hamam otağı. Balkona çıxış. Mərkəzi ana yol. Otu burada keçən maşınları say. Şam ağızlar o tərəfi mərkəzi yoldur. Yəni, sizə belə bir göstərmirəm. Sizə elə bir təqdim edirəm ki, bütün infrastrukturlara yaxın, ekskluziv, maraqlı, qeyri-adi. Bura bir növbəti yataq otağı.
Bu yatak otağı yəqin balacalara verərsiniz, uşaq üçün. Bunun da villanın qabaq tərəfinə çıxışı var, bax burada da balkon kimi, belə məhrəcələrlə bağlayıblar. İkinci yataq otağı, bu. Bu, üçüncü yataq otağı. Burası dördüncü yataq otağı, daxilində 40 kvadratlıq balkonu da var. Hamam otağı qaldı, ümumi qonaqlar üçün olan vanna otağı. İndi isə üçüncü mərtəbəyə qalxırıq. Dəhlizi keçək bu otağa. Geniş bir mansard. Daxilində hamam otağı. Və sonda və burada balkon zonası. Bu da villanın ön tərəfi. Dəyərli izləyicilərim, sənədi kupçadır. Qiyməti qeyd eləmişəm. Nömrəm də əlaqə saxlayın. Baxmaq üçün bu və yaxud digər bağlar üçün qulluğunuza hazıram. Sağ olun, var olun.